Yaxın oturun, bir məsələni sizinlə danışaq. Şəhərcilərdə verilən şəhid ailəsi və müharibə əhlələrinə verilən evlərin məlum məsələdir ki, illərdir ki, artıq 10 ildən çoxdur ki, sənəd verilmir. Məsəl üçün, mən verilən evi dəyişmək istəyirəm. Bunu dəyişə bilmirəm, çünki evin çıxarışı yoxdur, sənəd yoxdur, tutsa dediyimiz yoxdur. Cənab Prezident var olsun, evi belə bilirsiniz də, yəni şəhid ailəsi və müharibə əhəllərinə ev verib, amma evin sənədi yoxdur. Mən evi satıb getmək istəyirəm digər yerə, digər şəhərə, digər rayona, nə bilim, nəysə, yəni fərqi yoxdur. Dəyişmək istəyirəm, necə ki, hər kəs kimi. Amma mən bu gün bunu eləyə bilmirəm. Yəni ümumiyyətlə nəzərdə tutulmayıb evlərə sənədlər nə vaxt veriləcək. Yəni aidiyyatı üzrə mən çox xahiş edirəm və cənab prezidentdən çox xahiş edirəm ki, bu məsələyə aidiyyatı üzrə diqqət ayırsınlar və məsələ qısa bir zamanda öz həllini tapsın. Yəni artıq 10 ildən çoxdur ki, sənəd verilmir və şəhid ailəsi, müharibə əhəlləri evlərin istədiyi zaman dəyişə bilmir.